Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin Mərkəzi İnformasiya Sistemi vasitəsilə mövcud dövlət qeydiyyat nişanlarını rəqəm və ya hərf kombinasiyaları üzrə dövlət qeydiyyat nişanları veriləcək. Bu, Prezident İlham Əliyevin fərmanı ilə təsdiqlənən Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin Mərkəzi İnformasiya Sistemi haqqında əsasnamədə əksini tapıb. Sistem vasitəsilə nəqliyyat vasitələrinin dövlət texniki baxışından keçirilməsi barədə elektron talonların tərtib olunması. Habelə dövlət texniki baxışı zamanı nəqliyyat vasitələrində yol hərəkəti haqqında Azərbaycan Respublikasının qanununa bir sayılı əlavədə nəzərdə tutulmuş nasazlıqlar aşkar edildikdə nəqliyyat vasitəsinin sahibinə həmin nasazlıqlar barədə bildirişlərin verilməsi. Eləcə də dövlət texniki baxışından sonra beynəlxalq sərnişin və yük daşımalarında iştirak edən nəqliyyat vasitələrinin sahiblərinin müraciəti əsasında onlara həmçinin kağız daşıyıcı da dövlət texniki baxış talonu da veriləcək.